Müğənni Sevinç Ağaşirinova uzun müddətdir yaşadığı Türkiyəni Almaniyaya dəyişib. Milli Az xəbər verir ki, xanım ifaçı səyahət üçün yollandığı Almaniyada da kamera önündə poz verməyi unutmayıb. Kompleksiz Sevinç bu dəfə həmin ölkədə yanacaq doldurma məntəqələrindən birində verdiyi pozla diqqət mərkəzinə düşüb. Kadrdan da göründüyü kimi fit xarici görünüşü ilə seçilən Sevincin bu addımı Alman kişilərinin də diqqətini özünə çəkib. Bu da sözü gedən foto.